dəyərli məqamlar sevincli, sevgi dolu məqamlardır. Və bu məqamlara özəllik atmaq istəyənlər bu anları yalnız New Plaza-da yaşayırlar. Odur ki, siz də sevgi dolu anları şəhərimizin ən dəyərli məkanı New Plaza-da qeyd edin. Qoy New Plaza sizin sevincinizin yeganə şahidi olsun. Bu məkan soyuq qış günlərində sizin könlünüzü siləcək. Bu məkan yalnız öz özəl günlərini düşünənlər üçündür. Bu məkan çox gözəl, gəlib görənlər üçündür. Bu məkan sevənlər və sevilənlər üçündür. Neon Plus sizlər üçündür.